Ermənistan parlamentinin vitse-spikeri Lena Nazaryan ərazilərin geri qaytarılmasına, yəni hərbi revanşa çağıranları ziyanlı və regressiv adlandırıb. Virtualaz.org haber verir ki, Nazaryan revanş çağırışlarına karşı olduğunu bildirib və deyib. Nazaryan əlavə edib ki, Ermənistanın bütün qonşuları ilə uzun müddətli və ya hətta daimi sülhün təmin edilməsinə can atmaq lazımdır. Region sonunda nəhayət insani sifətə malik olmalıdır, Nazaryan deyib. Vitse-spiker müxalifətin müharibəni uduzan lider danışıqlar apara bilməz tezisinə də münasibət bildirib. Deyib ki, Nikol Paşinyan işlərin real vəziyyətini indi hamdan yaxşı təsəvvür edir və o yerdədir. Başqaları kimi buludlarda süzmür. Rusiya Xocalı aeroportunun açılması üçün cəhdlər edir. Hətta təzyiqlərə əl atır. Türkiyənin Azərbaycana siyasi dəstəyi Ankaranın iki gündür verdiyi mesajlar Moskvanı Qarabağda sülh məramlı missiyasında korrektlər etməyə çağırması proseslərin gərgin olduğunu göstərir. Artıq Türkiyə Rusiyaya Qarabağda konkret sülh məramlı qüvvələrinin missiyasının yerinin göstərilməsi zamanının çatdığını elan edib. Yeni Sabah az xəbər verir ki, bu barədə politoloq Məhəmməd Əsədullazadə bildirib. Politoloq Xocalı aeroportunun açılmamasının Türkiyə və Azərbaycan birliyinin nəticəsi olduğunu vurğulayıb. Xocalı aeroportunun açılmaması Türkiyə və Azərbaycan birliyinin nəticəsidir. 11 yanvarda Moskvada bağlı qapılar arxasında Xocalı aeroportunun Rusiya sülh məramlı qüvvələri üçün açılması barədə danışıqların getdiyini istisna etmirəm. Azərbaycan buna razılıq verməsi milli təhlükəsizlik maraqlarımıza təhdid ola biləcəyindən İlham Əliyev razılıq verməyib. Rusiya öz sülh məramlı qüvvələrinin təchizatını Gəncə aeroportundan istifadə etsin. Füzuli aeroportu açılandan sonra buradan həyata keçiriləcək. Bu da Azərbaycanın nəzarəti deməkdir. Əsədullazadə bildirib ki, Laçın dəhlizi açıq qaldıqca status məsələsi gündəmdə olacaq. Qeyd edim ki, Laçın dəhlizinə nəzarət üzrə yeni bir gərginliyi var. Çünki Ermənistan rəsmiləri Xan kəndinə gəlir. Buradan Ermənistan maneəsiz istifadə edir. Azərbaycan ərazilərinə buradan silahların daşınmasının qarşısının alınması gələcəkdə erməni terrorizminin qarşısını almaq üçün Laçın dəhlizi Azərbaycanın nəzarətində olmalıdır. Laçın dəhlizi açıq qaldıqca status məsələsi gündəmdə olacaq. Politoloq Türkiyənin aktiv fəaliyyətə keçdiyini və İlham Əliyevin Laçın dəhlizində Azərbaycan postunun qurulmasına çalışdığını xüsusi vurğulayıb. Türkiyədə aktiv fəaliyyətə keçib və Rusiya ilə qısa vaxtda danışıqlar başlaya bilər. Hələ ki bunlar bəyanat şəklində deyilir. Prezident İlham Əliyev də dəhlizdə Azərbaycan postunun qurulmasına çalışır. Çünki Xan kəndinə qanunsuz səfərlərlə bağlı ciddi bəyanatlar verir. Azərbaycan Laçın dəhlizində post qurması qısa vaxtda mümkün görünməsə də mütləq şəkildə bunu həyata keçirməlidir. Burada post qurulandan sonra artıq Xan kəndində qondarma qurumun fəaliyyəti dayanacaq. Laçın dəhlizinə nəzarət Azərbaycanın prinsipial mövqeyi olmalıdır. Çünki Azərbaycanın suveren ərazisidir. Burada Rusiya deyil, Azərbaycan hərbiçiləri olmalıdır. Bununla bağlı Çavuşoğlu Moskvaya açıq mesaj verdi. İndiki vaxtda erməni başnazirinin təhlükəsizliyini təmin edə biləcək yeganə yer üzü Moskvadır. Yeni Sabah az xəbər verir ki, Rusiyalı media meneceri Aram Qabriyanov bu barədə Telegram kanalında yazıb. O əlavə edib ki, prinsipcə Paşinyanın şəxsi təhlükəsizliyindən danışarkən bir heyvan qoxusu və bacarıqlılığı yada düşür. Düzü bu anda Moskva və Putin dünyada onun təhlükəsizliyini təmin edə biləcək yeganə yerdir. Bütün dünya bilir ki, Putin söz versə edəcəkdir. Nikolun ona diz çökərək yalvarması, ayaqqabılarını yalaması və xain dərisini xilas etməsini buna kifayət edir. Düşünürəm ki, Rus xalqı arasında da alçaqları bağışlayanlar var. Hörmətli izləyicilər, bir şey diqqətinizə mütləq çatdırmalıyam ki, ötən gün ermənilərin şikayəti səbəbindən kanalımdan iki video silinib. Bu məsələdə onların cavabını vermək lazımdır. Videoya nə qədər çox bəyənmə və şərh gələrsə, YouTube tərəfindən onların şikayəti qəbul edilməyəcək. İnformasiya müharibəsində də qalib biz olaq. Qondarma qurumun Xarici İşlər Naziri David Babayan Ermənistanın İctimai Televiziyasına verdiği müsahibədə Stepanakert Hava Limanının böyük ehtimala sülh məramlar üçün ilkin mərhələdə istismar ediləcəyini söylüyor. Düşünürəm ki, hava limanı istismar ediləcək sadəcə vaxt lazımdır. Bu anda fikrimcə hər şeyi ilk növbədə sülh məramlıların ehtiyaclarını və təhlükəsizlik məsələlərini təmin etmək üçün hərbi bir obyekt kimi fəaliyyət göstərəcəyinə doğru gedir, deyə o bildirib. Onun sözlərinə görə bundan sonra bu obyektin mülki məqsədlər üçün istifadə edilməsi üçün addımlar atılmasına başlanacaq. İstismar ediləcəyinə demək olar ki, şübhə etmirəm. Hərbi bir obyekt olaraq bunun fəaliyyət göstərəcəyini düşünürəm, deyə Babayan yekunlaşdırıb. Xocalı Hava Limanı 1974-cü ildə tikilib, əsasən İrəvan və Bakı uçuşlar həyata keçirilib.
90-cı illərin əvvəllərində Qarabağ münaqişəsi illərində hava limanı hərbi ehtiyaclar üçün xidmət edirdi. Sonra istismarı dayandırıldı. Yenidən qurma işlərindən sonra hava limanı texniki cəhətdən artıq 2012-ci ildə işə hazır idi. Lakin Bakı-Xankəndinin uçuşları Azərbaycanın hava məkanının pozulması kimi qəbul edəcəyini xəbərdar etdi və təyyarələri enməyə məcbur edəcəyini istisna etmədi. Hava limanından davamlı mülki uçuşlar həyata keçirilməyib. Suriya Milli Ordusu Rusiya xüsusi təyinatlıları və Bəşər Əsəd rejimi qüvvələrinin İdlibin cənubundakı cəbhə bölgələrinə müdaxilə cəhdinin qarşısını alıb. Telegraf.com xəbər verir ki, Rusiya xüsusi təyinatlı qüvvələri və Əsəd ordusu gecə saatlarında Sumonun NKV-dəki mövqelərini ələ keçirməyə cəhd edib. Çox sayda itki verən rejim qüvvələri geri çəkilmək məcburiyyətində qalıb. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu jurnalistlərə açıqlamasında Qarabağa bağlı danışıb. Yeniyavaz.com Türkiyə mətbuatına istinadla xəbər verir ki, nazir açıqlamasında Rusiya-Türkiyə Ortaq Müahidə Mərkəzi barədə məlumatlar verir. O bildirib ki, müşahidə mərkəzi Ağdamda təmas xəttinə 8 kilometrlik məsafədə qurulur. 60 Türkiyə, 60 Rusiya hərbiçisi Dağlıq Qarabağda atəşkəsə nəzarət edəcək. Onlar artıq Azərbaycana yola salınmağa başlayıb. Prezident İlham Əliyev Azərbaycan Respublikasının Nüfuz Təmizləmə Agentliyinin yaradılması haqqında fərman imzalayıb. Fərmana əsasən, Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin əsasında publik hüquqi şəxs statusu Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi yaradılır. Sənəddə bildirilir ki, Azərbaycan Respublikasının Mina Təmizləmə Agentliyi Azərbaycan Respublikası ərazilərinin minalardan təmizlənməsi üzrə Milli Agentliyin hüquqi varisidir, onun hüquq və öhdəlikləri habelə Əmlakı Agentliyə keçir. Müəyyən edilir ki, agentlik Azərbaycan Respublikasının işğaldan azad olunmuş ərazilərinin, habelə müharibə və hərbi əməliyyatların təsirinə məruz qalmış digər ərazilərin minalardan, partlamamış hərbi sursatdan, tərkibində partlayıcı olan quruqlardan və digər partlayıcı qalıqlardan təmizlənməsi, həmçinin onların müvəqqəti saxlanılması, daşınması, tərəfsizləşdirilməsi sahəsində fəaliyyət göstərən, habelə bu sahədə digər zəruri işlərin təşkilini, fəaliyyətin planlaşdırılmasını, əlaqələndirilməsini və idarə edilməsini həyata keçirən Publik Hüquqi Şəxslər Agentliyin fəaliyyətinə rəhbərliyi həyata keçirmək üçün 3 üzvdən sədr və onun 2 müavininin ibarət idarə heyəti yaradılır.